Herkese salam, ekranda gördüğünüz bizim Bakılı Sehirbastır Ginta Septim kanalında Hogwarts Legacy seriyasına devam edirik. Oyun seriyasının sponsoru Multistore, online mağazada oyunlar satır, xidmətlər satır, belə deyim Kiwi falan vesaire yerlere rubl vura bilirsiniz bu online mağaza vasitəsilə. Yəni rubl almaq istəyirsinizsə online cüzdanlar üçün buradan alabilirsiniz vesaire vesaire. Link ətrafda deyəcəyim videonun təsvir hissəsində var, keçib baxa bilərsiniz. Deməli, keçən bölümdə biz keçən bölümdə hardasa qalmışdıq. Mən böyük bir ara verdim. Böyük bir ara dediyim 2 saat. Yaxşı zarafat edirəm. 2 saat yox. Hardasa bir neçə gün ara vermişəm. Ona görə bilmirəm bu dəqiqə harda qalmışam. Unutmuşam təmiz. Gah zombi oynayıram, gah bunu oynayıram. İndi yaxınlarda vabşi möhtəşəm oyunlar çıxır. Deyir ki, qadağan olunmuş Hafiqin kitabını tap, bir də Daidalian açarları. Gəlin birinci gedək Daidalian açarlarını tapaq. Daidalian açarından əlavə olaraq yolda deməli o qapıları açmağın yolunu mənə göstərdilər. Yolda bu, da doğrusu bu qapıları, bilirsiniz o qapılar vardı, 3 bıçaqla falan, məntiq tapışırıqları. Həmən o məntiq tapışırıqlarını həll eləməyin yolunu göstərdilər mənə. Bunun üçün kimə təşəkkür eləməliyəm? Gözlüyün telefon halını deyən 2-3 saniyə gözlüyüm, bir dənə açım Instagramı. İzləyicilərdən biri həm YouTube videosunda da yazıblar, rəylərdə yazıblar. Həm də ki inboxa mənə yazıblar. Amma inboxa daha tez yazmışlar deyə hızı.fqq'nını altdan xət. Təşəkkür eləyirəm sənə, səhv eləmirəmsə sən hətta bizim serverdə Tursiqi mühafizəsi idin. Adın elə idi. İndi videoya baxanlar və temanı bilməyənlər deyirə bu nə danışır. Bir daha təşəkkürlər. Deməli heç nə, qabağımıza qapı çıxsa, qapının peçinə odun qoyuruq. Amma qapının peçi yoxdur təbii ki. Nə siz əsas odur ki, başa düşdünüz. Hə, bu amıqla danışmalıyam. Bu amıq kimdir ki? Sən kimsən? A, bu Sebastiandır. Bu pox yer hələk. Sebastian bizə hələ lazım deyil. Çünki Sebastian bizi aparacaq kitabxanaya. Qapı axtarıram mən, o moşnu qapılar harada da tapmacalı olan. Ki ilk çözümü yoxlayaq. Bu nədir? Məsi. Gəl səni sığallayayım. Bilirsiniz də özümdən hədəf qoymuşam ki, bu oyunda bütün heyvanları sığallayacam, pişikləri falan. Məh! Səndən deyirəm Laki. Mənim pişiyim adı Laki deyil. Arada böyle ya uzanmışdı, başını kaldırıp mənə baxdı ki bu amıq nə qarır. Qapılardan biri elə bir buralarda var idi, yoxsa? Mən səbirsizlənirəm qapımı açmağa. Gedək qapı tapaq da heç bir şey. Yolumuzun üstündə var mı? Bu kimdir ama? Revelio bilə. Nəsə çırt elədi yenə. Və görürsünüz orada sandıq var. Hə, ilk qapı, hə? Yox, qapı yox, gözlə. Hə, qapı. Deməli, mənə nə dedilər? Dedilər ki, bu rəqəmlər toplanır. Baxın, 0, 3, sual işarəsi 5. Bu rəqəmləri toplayanda kənardakıları, içərdəki eləməlidir. Yəni, 0, 3, 2 çatışmır. Kini hardan bilirik? Kini, burada görürsünüz, 1-dən 9-a qədər heyvan şəkilləri var. Elə 9-dur mu? Hə, 1-dən 9-a qədər 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 10, ay bilə, 10. 1-dən 10-a qədər heyvan şəkilləri var. Sırayla götürsək, 0, 1, 2, 3, yəni 0-dan 9-a qədər burada heyvan sırası var, belə deyək. Və burada çatışmayan 2-dir. Görürsünüz, 0, 3, topla 3, qalır 2. 2 lazımdır bizə. 2 bizdə burada 3-cü şəkildir. Və 3 bucaq yuxarı baxır deyək. 3 bucaq yuxarı baxanda bu bığlı bir şeydir, həbə bu lazımdır. İndi baxın. 12, 4, 8 ilə nəyəsə toplamalıyıq. Bu tək buynuz amıq 1 deməkdir. Çünki 0, 1. İkinci şəkil 1-dir. 1, 4, 5, qalır 7. 2 dənə sual işarəsinin yerinə 7 olmalıdır. 7 olması üçün də buradan 8-ci şəkili götürürük. Deməli, 6, 8. Bu nədir bu? Dişdi altında köklər var. Nəsə qəribə bilə bir şey. Burada da onu seçməliyik. Ya da ki, 7 rəqəmini.
Ha bunu. İndi qapı açılacaq. Gördünüz? Nə qəşəng yer. Aha, buralarda nə var? Prosta sandıq. Aç görüm. Və Quidditch çəlcəyi verdi mənə. Buna da şükür. Bu nədir? Kolleksiya. Stol. Stol dekorasiyası verdi mənə. Nə qəşəng heykəldir. Bu heykəli verərdilər mənə. Maraqlıdır. Getdik. Buranı hələ ki aça bilmirik. Vso, artıq qapılar bizi saxlamır. Biz üçün qapıların neyse də dağda bilirik qapıları. Qapıların qulpunu. Ay salba fərəqət. Bu nədir? Deyəm, bu Wingardium Leviosa. Yo, Leviosa, Leviosa. Leviosa daha doğrusu. Götür bunu. Buralara gəlməmişəm deyə fikir versiz. Görmədiyim yerləri açıram. Və gördüyünüz kimi 13-cü səviyyəyəm. Yəni 13-cü səviyyəyə belə xeyli getmişəm. Gedək görə yuxarı. Burada deməli bir dənə açar var. Açarı Akio ilə götürməliyəm. Yəni bura gəlmək məqsədimiz odur. Bəs mən tez-tez Revelio eləmək istəyirəm. Bax görürsüz arada bilmirəm harda nə var. Ona görə tez-tez Revelio eləyirəm. Bu nədir? Bu nədir ala? Trollar balet oynayır. Çoblə. Adam başına vurdu. Nə qəşə şəkildi ala. Bu heç bu amıq direktordur. Bura nədir belə? Burada dedim bəlkə nəsə göstərə bu heç. Burada da heç nə yoxdur. Yuxarıda görürsüz alov var. Bunu da vur. Buralarda. Ah, vəsio əla. Astronomiya şeyin təpəsini açdıq. Buradan yuxarı çıxmaq var ki, ora gedəcəyik. İginata. Bu nədir? My dear Satyavati. Çox Satyavati. Bəvadadada. Nəsə əlavə məlumatlardır. Bax, bununla nəsə eləmək olar, amma hələ ki bilmirəm nə. Yəni, elə bir imkanımız yoxdur hələ ki. Məsələn, bunu da aça bilmirik hələ ki. Burada yaxşı şeylər var. Yəqin ki. Oradan gedək, onsuz da bizə bura yuxarı lazım idi. Bu boyda yol gəldik ki, bir dənə balaca açar, onu görsünüz. Bülə, gəl bura. Gəl bura mıx. Hə, səni hara, mənə hara aparacaq. Yaxşı gözlə aparsın, bir dənə yuxarı baxım, hələ görüm. Aşağı düşməliyim, onsuz da bildim onu. Bir dənə birinizi bura çıxaq, görək burada nə var, bu şarikləri fırlayaq. Bax, burada sandıq var, görürsünüz. Bu nədir? Aha, tökülü belə. Tökülü belə. Mən. Ayda, artıq əşyalarım var deyə, nə isə, içinə pox, bura qayıdacaq bir də. Bax, bu oyunda mənə heç ləzzət eləməyən bir dənə məqam var. O da ki, bax, bu inventar slotların dolmağı. Nə imkan verir, harasa boşaldım əşyaları. Nə də ki, imkan verir ki, çox əşya yığım. Heç xoşuma gəlmir. Dayan, görmə. Da, gözlə. Gözlə. Açar, deməlim, bura gətirdi məni. Görsünüz? Bura. Bunlardan çox görmüş yaxı. Açarı ora necə soxum? Nə var demə? Bu nə ağırır ki? Bunu mən vaxtında basmalıyam. Nə ağırım ki bunu mən indi? Və? Yəni, siz heç bir şey göstərmir mənə. Bunu nəyinə nə edəyim? Bəlkə pultdan necəsə sağa-sola eləməliyəm pultu. Yox. Bu iz başına çur. Daq, heç nə əl vurmuram. Özü çur.
Mən ancaq vaxtında vurmalıyam bunu belə başa düşüm. Hə, gördünüz? Vaxtında. Və bu nədir? Qədim qəpik, bəlkə də Nelly bilir bu nə deməkdir. Ev tokeni. Yaxşı. Amma burada da mı kriptovaluta? Token, NFT. Yox, bir NFT bilə. Gedək buradan aşağı. Nelly'nin yanına qaydaq. Görək Nelly xanım bizə nə deyir. O biz axı dedi ki, gedək açarıyıq. Gedək görək onun içindən çıxan nədir. Deyək ki, bax az belə bir şey tapmışıq. Ben öyrət görürüm o nədir zat. Bu quşlar da elə bildim açar uçuşur. Onda belə çıxır ki, Hogwarts'da bir neçə dənə açar var, hərəsi də bir kabinet açır ayrı-ayrı. Kabinet dediyimiz, yəni o şkaf. Göz. Yekə şkafa, ingilislər kabinet deyir. Yəni, kabinet. Yəni şkaf prostu. Kabinkaya da kabin deyirlər, səhv eləmirəmiz. Xatırladığım qədər. Burada... Dayan, bu kız çöldə olmalıydı elə bilə. Hə, düz gəlmişəm. Yani oyun aparır onsuz, ağzı nədir məni səhv yerə aparsın. Hə. Salam Nelly. Dedelən açarın birini götürdüm. Aa, möhtəşəm. Nə tapdın onun içində? Qəribə bir token, qəpik. Gryffindorun ev tokenini oxşuyur. Təxmin edirəm ki, bizim evin sandığını açır. Yaxşı, bu amaq bilsiz mənə nə deyir. Deyə mən əşyanı harada satım? Aha, yenə şey xarab oldu. Ha, yenə apara bilmirəm bu şeyi. Bu yenə xarab oldu. Buna bax, yenə işləmir. Mən indi Hogsmeade-ə teleport edib satmaq istəyirəm əşyamı. Çünki əşyalarım var, onlara görə yeni əşya götürə bilmirəm. Aha. Aha. Dostlar, bilmirsiniz bu nədəndir belə? Çox axmaq şeydir, buna bax. Ben bir de oyna... Aha! Başa düşmədim. Başa düşmədim. Trackpad'da ne işləyir bu? Trackpad'da işləməməldi axı bu. Dayan, gözü görüm. Buna bax. Problem nədir? Ah. Şu, düzəldi. Bu nə təşdir? Bəzən donur. Bəzən donur və trackpad... Bu nədir ala? Hogsmeade. Bu nədir? Hogsmeade. Aranşir. Cavanşir. Nəsə, deyən bu nədir? Hogsfield. Yo, bura getməliyik. Gözlə, gözlə. Yo, gözlə. Xərtə. Aç. Biz nə eləyəcəyik? Biz birinci gedəcəyik Hogsmeade-ə. Gedək burada, ba, haradaydı o? Burada mı satırdıq? Tutaq ki, papaqçıda. Ha, birinci bura gedirik. Gedirik, orada satırıq əşyanı. Əlimizdə olan bütün əşyaları satırıq, geyinmədiyimiz. Hə, ok. Deyir, bəzən elə hiss olunur ki, bütün yollar Hogsmeade aparır. Wizard ver, budur mu? Giriş, hə, bura. Ha, bir dənə bura girək. Əşyaları sataq. Salam, amıq. Satmaq istəyirəm. Deməli, satmaq. Bu nədir? Traditional. Papaq saxlamaq istəyirəm, bakılı papağına. Ayda, hər şey çox zordur. Sat geçsin. Bu nədir? Bax, Quidditch həvəskarı deyiləm. Ona görə Quidditch-ə aid nə varsa hər şey rədd edirəm. Mən heç sevmirəm Quidditch. Bu da xoşuma gəlmir papaq onsuz da. Bu nədir?
Bu biraz yaşıl, nə hissid geçsin. Bu maskanı saxlayıram, xoşuma gəldi. Bu dəlixana maskasıdır. Bu xoşuma gəlmədi, rədd elə bunu. Bunu geyinə bilərəm, artıra bilər mənim gücümü. Gözlə, indi dayan, indi. Aa, mən geyindiklərimi... Dayan, mən geyindiklərimi sən satdığa qoymursan belə başa çıxdım, düzdür. Qoydan baxım. Mən nəyisə geymişəmsə 16-21. Amma mən bunu xarici görünüşünü dəyişəcəm, gözlə. Bunu xarici görünüşünü dəyişəcəm buna. Mənim üçün kələ ləzzət eləyir. Sonra özündə satıram. İndi mənə bir dənə maraqlı sual yaranır. Maraqlı sual nədən ibarətdir? Budur mu satdığım sell? Bunu da sat. Bunu da sat. Və məsələn, indi bənövşəyini satdım, düzdür. Mənə çox maraqlıdır. Xarici görünüş olaraq mən bənövşəyi paltarı seçə biləcəm yenə, yoxsa yox. Çox maraqlıdır. Bunu belə elə dəyiş. Hə. Onda belə çıxır ki, mən əşyanı bir dəfən götürdüm, rədd eləyə bilərəm. Hə. Bomba kimidir? Bombadır ki bu. Mən orada papağız adı neyinirəm saxlayıb, satım geçsin. Yer tutur yalandan. Bu əladır. Bu əladır. Bir əşyanı mən, belə deyim, yaddaşımda saxlamağım üçün bir dəfən gerək əşyanı əlimə alım türkün məsələ. Qalanı, yəni, önəmli deyil. Bu nədir? Quidditch. 22. 17, 20. Almaq istəmirəm, ey. Almaq istəmirəm hələ ki, işlə. Ondansa tapaq. Tapmaq daha maraqlıdır nəinki almaq. Almaq nədir? Aldım, pisə qutardı. Gək getdik, gedək Hogwarts'a, gedək Hogwarts'a. Hogwarts'da gedək, bura. Bura getməyimiz üçün necə eləyək? Gözlə, bu nədir? Deyəm, mən bura getməliydim. Bu nədir? Common room-a getməliyəm mən. Bura getməliyəm. Yə, onu bildim onsuz da. Bura göz... Həx, bunun UI sistemini kim yığıbsa, təpəsinə dəysin yığdığız. Valla. Bu nədir? Common room, trophy room. Bu nədir? Staircase, Ravenclaw. Mənə o lazım deyil. Mənə bilsiz hansı lazımdır. Mənə bu qalada lazımdır. Burada Hogwarts'ın... Aa, vəsio, bu. Mənə bura lazımdır. Düz tapdım. Aha. Deməli, bizim götürdüyümüz yumru token var ha. İndi bax, bu dəqiqə belə qırıqlıq yarandı, düzdür. Oradan ora risk. Zamat deyirə, what the fuck, nə baş verir bu dəqiqəm? Deməli, biz açarı götürdük, açarın içindən F tokeni götürdük. Həmən F token... Həcənlamamıq. Həmən F tokeni bizə lazımdır, bax, bu sandıqları açmaq üçün. Yerəşdir. Ay, bülə, neçə dənə? Uy, bülə! Bunun üçün, bunu açmaq üçün hələ 15 dənəsini tapmalıyam, ey. Shit. Rədd ol görmə, 15 dənə açarı kimdə fırradan bir bölümdə? Dəx, bizim tapışırığımız nədir? Bu. Getdi, incendio lazımdır bizə, bizə başqa bir şey öyrədəcək deyəsən. Getdi, şeyin adı nədir o, Sebastian Amıxın yanına. Gedə bizi şey öyrətsin. Mən baxaq ki, bəlkə xəritədə qısa yol var, bir də xəritədə qısa yol var. Qısa yol var. Seç bunu. Düz Sebastianın yanı hansıdır? Elə hamısı yanında onsıdır. Teleport elə ora. Hə, bu inventar söhbəti mənə hələ də maraqlıdır ki, bax, sehirli dünyada olasan, prosto belə bilsəm, sonsuz dibin olmayadır. Yəni, Germiondakı görmüşsünüz da şey var idi. Çamadan idi, sumka idi, nə idi? İçinə bir var yox şey yerləşirdi, hələ ondan da artığı. Sonsuz idi çünki. Çox zordur, yəni tutaq ki, xaricə gedirsən, götürürsən o sumkanı, dostunu soxursan sumkaya, bir var yox adamı da.
O 20 yanvardakı xırdalana gedən taksilər var, manatlıq manatlıq. Deyirsən belə manatdan manatdan Avropaya. Yığırsan camatı düşürdürsən. Sebastian, there you are. Papağın şey sumkanın içinə yığırsan o yani. You promised me an explanation for what happened in the three broomsticks. Sən mənə izahat verməlisən ha. Victor Rockwood hər adamın arxasına düşmür ha. Nə məsələdir? Bu Run Rock'la bağlı bir şeydi. Bu mən hələ əmin deyiləm. Dostumuzdur, deyir Run Rock'la bağlıdır. O Run Rock'la işləyir. Və mən bir şey tapmışdım Gringotts'da, onun arxasına düşüb Run Rock. Run Rock, sən nəhət getmirsən, hə? Bura. Professorla Fig'la ora getmişdik. Uzun söhbətdi. Portkey, Gringotts'a gedən Portkey'miş. Heç də tuta bilmirəm temanı. Mən də deyir tutamıram temanı, amma oradaydım da. Qədim bir sandıq tapdıq. Sumka xəritə tapdıq. Xəritədə bizi qadağan olmuş yerə aparır. Insisted that I not tell a soul about any of this. I've probably said too much. Understood. Your secret's safe with me. Whatever it is. Professor demişdi mənə deməyim hər adam eşkimə, amma mən deyəsən çox danışdım. Sən amıqsan, Septim. And I am. Meet me outside the library tonight and tell no one. Aha. Sən amıqsan Septim. Mən öz özümə demirəm də, personajıma deyirəm axı Septim Trigint. Mən Triginta Septim, amma Septim Trigintadır. O amıqdır, bilirsiniz niyə? Bab heç belə çox qəribədir. Bax dialoq seçim verir, 2 dənə sadə cavab. Mən hardan bilim ki, mən birincini seçəndə amıq bütün sirri danışacaq. Əslində məntiqi çıxarmaq olurdu. Nəysə, Fig demişdi keşkimə demək, ikinci adam ki açıb danışıram hər şey. Öldürəcək məni xiyar. Nəysə, Sebastian deyir, yaxşı ki, qadağan olunmuş yerdə görüşək, daha doğrusu orada girişdə görüşək, kitabxananın girişinə. Və heşkimə demə. Bəs yəsə kitabxanası. Madam Scribner Nəysə, madam nə bilim nə kitabxanası yaxşı arvad deyil, ona görə ondan qaç. Nəysə, mənim öz üsullarım var ona qarşı, amma sənə ola bilər bəxtin gətirməsin. Bu nədir? Bəs biz tutulsaq, qadağan olmuş yerdə. Hə, heç nə, içəri basacaqlar. Avoid Peeves the poltergeist. Aside from wanton destruction of property, he loves nothing more than telling on the likes of us. Aha, deyir bir də Peeves var ruh, ondan da qaçmalısan, o amıq da səni suqalayacaq. Yaxşı, axşam görüşərik. Sağ ol, Sebastian. Sonra görüşərik. See you later, alligator. Sebastianla mərkəzdə görüş gecə vaxtı. Boo. Gecədir nə olsun da? Ya deyil. Gecədir. Gecədir da onsuz da. See there? Görürsən oranı. Bizə lazım olan qapıdır o. And those annoying prefects. Və həmən amıqlar var çöldəki. Suqalamağa xoşlayırlar kitabxanaçıya. Ona görə bizi görsə kimsə vəsə. Mən dərgizindən gedə bilərəm. Səbir ol. Burada bir dənə tilsim var bilməli olan. Disillusionment charm. Sən olmamalı olduğun yerlərə, olmamalı olmadığın yerlərə getmək üçün. Something like that. It's not as foolproof as a cloak, but those are expensive and spells are free. Give it a try. Aha, amıq deyir ki, bir dənə tilsim var, hansı ki səni gözdən gizlədə bilər. Düzdür deyir. Bu görünməzlik söhbəti var. Yazında Harry Potter'da paltar deyildi. Pled idi, üstünü örtürdün görünməz olurdun. Bax, onun kimi bir şey deyildi. Çünki o pledlər bahadır, görünməzlik, gözə görünməməzlik pledləri. Amma bu tilsim pulsuzdur da, yəni. Plus da ki, sən olmamalı olduğun ya da olmalı olmadığın, ay belə cümlə çox qəribə çıxır. Nəsə, qadağan olmuş yerə özünü soxmaq üçün yaxşı hiss oldu. Yəni bizə namiq atır ki, bunu tez-tez yerdə çox-çox yerdə istifadə etməli olacaqsan. Vəsio, öyrəndik. Yeni tilsim öyrəndim. Aha. Bu nə deyir? Aha, belirirsən, sən tapmırlar. Gedirsən. Bəs müddəti nədir bunun?
Bunu belə sürətli şəkildə eləyə bilmərəm. Hayda. Gəl yaxşı. Gəl belə elə yaxşı. Hop. Görünməz olmalıyıq. Hə, yaxşı. Başa düşdüm. Müddəti var bunun. Başqa tilsim də işlədə bilirəm. Ha. Şo, başa düşdüm. Aha, deyir ki, səni hiss eləyə bilərlər, görə bilərlər və səni skalaya bilərlər. Nə deyir o? Şo, buradan belə. Heç hiss eləmədi də mən orada nətər yanından gəldim, hə? Ay, Çinə, kitabxanası burada deyir hələ də. Gizlən bu tərəfə, yaxşı. Çinə, pol. Bəy, demişdən ki, kitabxanası getmiş olacaq bu vaxtda. Adətən demişdən. Amma buradadır, yenə də şokedir. Görsən onun şeyini, oturacağını açar oradadır, onun şkafında. Bax, görün, nə arayacaq. Mənim o fikrini dağındıracam, geçsin mənim arxamca. Sən gedə açar götürürsən. Qadağan olunmuş yerin otağın qarşısında görüşək, davay. Sən fikir dağıtsan, mən açarı götürəm, ok. Mən dedim, səni içəri aparacam və sözümü tuturam həmişə, güvən mənə. Aha. Hə, avtomatik öz elədi, sağ olsun. Açar, sən öl açar. Ay, gözlə görüm, açar, ara par, açar. Hara geçsən? Ay bilə, o bir saçarı götürməli. Aha, arvad mən hiss elədi, yə. Kitabxanasıya bax, yə. Şu, açarı götürdüm. İndi girişə tərəf getməliyəm. Prosta. Prosta. Bayaq ki açar ara uçdu, mən açar istəyirəm. Qaribədi. Dayan, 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 dayan. Kim bilir mən bir də bura qayıda biləcəm ya yox. Gözləyər, mən açar istəyirəm. Qapını açmaq istəyirəm. Oh, açar. Eys, kağız. Kim bilir mən bir də bura qayıdacağım, qayıtmayacağım. Hələ buna. Gördünüz, gələn kimi süpürdüm hər yeri. Aha, orada şey var. Nədir, güzgü. Bura yəqin ki, günüz vaxtı da gəlmək olar. Burası bilsiniz necədir? Eyni yerə bir də iki dəfən gəlməyim deyə. Gəlmişkən qoy yığım süpürüm də buraları. Buranı... Lumos. Aha, qoca kişinin yanı. Gözləyin, qoca kişinin yanı. Qoca kişi o tərəfdə idi. Gecə vaxt gəlməməliyəm buralara, yəni tutsalar odundu konkret, özdə böyük odun. Qoca kişinin yanı qabaqdadında çıxır, hə, belə çıxır. Buralarda deyil, ev hara açar, ev nədir? Şqaf hara, açar hara uçdu. Revelio. Revelio, var yoxsuna nəhlət Revelio. Burada da yoxdur heç nə. Orada düşmənlər var. Burada sandıq. Oh, at, şey. Nə qədər şəhərcəyə aldım. Tak, sus deyən şeyin qabağı. Sus demir axı o. Buradakı sus deyir əlində kitabla. Onun əlində kitab var, amma sus demir. Niyə? Sus deyən aşağıdadır bəlkə. Yox. Ona belə çıxır ki, şəkil dəyişir. Düzdür. Babi, ta buradadır, görürsünüz. Lümaz. Gəl arxamca. Gəlmişkən səni də yerləşdirim. Burası açar hara getdi, yə.
Gəl sakitcə. Buraya yəqin ki çəkilişdən əvvəl Hogwarts kənar Hogwarts-ı yəqin kəşf eləyərəm. Həbsə oturdu düzdür. Elə bildim itdi. Gör görüm. Bu da belə. Revelio. Qapınız adı hiss eləmirəm, çox təəssüf ki. Deməli quş nə idi? Açar o bir tərəfə uçdu arası. Yəqin ya aşağılardadır. Düzüm kabinkanı görə bilirəm o bir şey. Kabinkanı görsəm bilərəm ki uçdu o tərəfə daha açar. Yoxdur kabinkada. Ha yox gördüm kabinkanı. Gördüm. Kabinka buradaymış. Açar da bizi gözləyirmiş elə. Aha. İndi gəl bundan əlləş. Tutuzdurmaq lazımdır. Bu belə eləyən vaxtı vurmaq lazımdır. Bax görsən, bu milçək reaksiyası tələb eləyir, başa düşürsüz? Milçək öldürmə reaksiyası. Salam mələkələ də çətin deyildi deyir. Davay gedək kitabı tapaq, gedək tapaq. Hop, qadağan olunmuş yer, bu nədir? Nə qəşə kitabı deyil, istəyirəm kitabdan bir dənə. Aha, Wiggenwald Potion, Wiggenwald canımı doldurur. Burada deməli, amma kitabda qadağan olunmuş bölmə belə deyildi. Burada biraz rahatçılıqdır, orada deyildi. Orada qorxurdun. Ola kitabı açırdın, kitab üzünü gəmirirdi. Bu nədir? Aaa. Fikir dağıtmaq üçün sadə kast istifadə edə bilərsən. Deməli ruhlar da burada keşiş diləyir ha. Bu amıx ruh, amıx ruh. Surely no one's wandering about in here if they sir. Wandering the restricted sector. Ay bilə tapdı. Cündür ruhlara bax ya. Ölüb getmisiniz hələ. Hogwarts ruhlar konkret bekardır, yəni ölüb getmisən, bekarçılıqdan tələbələri suqalayırsan gecə vaxtı gəzən. Möhtəşəm. Bu nədir? Oh, that one's charmed to look more useful than it is. It's fooled me twice. Never judge a tome by its cover, I say. Dər oradakı kitabı deyirə vurma, mən iki dəfə çaşdırıb göründüyü kimi deyil yəni. Ghost, don't let her see you. Get o tərəfə. Aha, indi ruhun əlindən mən nətər qaçım əgər ruh oradadırsa. Aha, hiss elədi mən amıq. Should be in the clear. No need for us to be skulking about. Ha. So what is it you've been looking for? I'm looking for a cure to help my twin sister, Anne, so that she can return to Hogwarts. Because aha, deyir, sən burdan axtarırdın. Why do you think we'll find a cure in the restricted section? Does the Hogwarts matron have nothing that can help Anne? No. We've tried everyone from Nurse Blaney to St. Mungo's. But I can research on my own. No need to concern yourself with that right now. Let's focus on what you're. Which is aha. Bu nədir? Enchanted Tower, tilsimlənmiş kitablar. Bu da Rusalka qurusudur. Ciddi qurusunu saxlayıblar ya, dəniz qızın qurusunu. Burada dəniz erkəyi idi bu, qızı da belə. Deməli söhbət nədir? Biz soruşuruq Sebastiandan ki, amma sən buraları yaxşı, ax buraları yaxşı tanıyır. Bayaqdan bizə məsləhət görür. Bizə deyir ki, sən buraları bu qədər yaxşı tanıyırsan, sən burada nə axtarırsan? Deyir, əkiz bacım üçün tədavi deyirlər töhlərinə, deyirlər. Yəni, xəstədi bacısı,
problemi var. Deyir Hogwarts'dan tutmuş bütün sehirli həkimlərə qədər hamısına getmişik, demək olar heç biri onun çarəsini tapa bilmir də. Mən də deyir burada çarəsini axtarırdım. Bəlkə burada nəsə olur. Cani, gör bacısı necə çox istəyir. Həyatın təhlükəyə atır. İndi bir də görün bu sandıqları açmaq üçün mənə elə bu tilsim lazım imiş həmişə. Ha. 500 pul çıxdı özdə. Öldü. Cəhənnəmə öl, elə öl elə. Sən demə elə bu sandıqları açmaq üçün bu lazım imiş ki. Oyunda konkret şey var. Məcbur eləyir ki, sən Lord ildə desək də, ki sən bu oyuna geri qaydasın təzədən. Amma sən Hogsmeade-də neçə dənə belə sandıq vardı. İndi hamısını yer tək də aça bilərik. Belə gizlənib. Əvvəl amma bu tilsimi bilmirdik deyə qalmışdıq elə. Yo, Akio yox, Leviosa. Ay, sağ ol, öpürəm. Qəşəyə artıq sandıqları da aça bilirik, sevindim buna. Bu nədir? Ooo! Bu nəyin... Gözlə. Bu nəyin idi? Ucduq. O, nə qəşəkdir bu. Uy da, nə zor görünür. Bunu saxlayaq. Gözləyən başqa nəyimiz var geyinməli. Bunu hələ ki 14-cü səviyyədə aça bilər, geyinə bilərik. Burada heç nə yoxdur. Burada zat heç nə yoxdur. Nəsə bağlı var orada nəsə. Burada nəyimiz var? 28-21. Bunu geyin, xarici görünüş olaraq normaldır. Burada nəyimizsə var? Yox, hamısı satdıq onsuz da. Getdik. 14-cü səviyyə qalmağa da az qalır. Kim var burada? Sebastian Sala və onun yeni dostu. Olmalı olmadı. Qadağan olmuş yerdədirlər bax. Burada olmamalısınız siz. Ay sizi dərcəllər. Sizi tutdum. Bibs, xayş, yox, eləmə. Onlara deyəcəm. İçinə pox olmuş Pips. Mən onu saxlayacağım. Nədir? Oradınız get uzaqlayın. Deyir ya gelir Pips'i saxlayıb dayandıracağım ya da ki kitabxanatiyaya gedəcəm ki bir mənim də üzrü səbəb fikirləşəcəm bütün bunlar üçün. Gövənə bilərəm poxa düşmə. Poxa düşmə, brad. Mənə görə poxa düşmə istəmirəm. Nəysə, mənə boşda olan dostlarım olmağı xoşuma ləzzət edir, taksiyib yox. Nəysə, cındır poltergeist hara getdi. Poltergeist insanların narahat edən ruhdur. Burada reducto, şey lazımdır, reparo. Reparo haradaydı? Bu deyildi reparo. Reparo. Bu. Bunu... İç... Hansını eləyək? Akio eləyək, Vilevios oyunu Akio eləyək. Reparo, davay. Bu zirək zordur amma, Skyrim'dəki zirəklər oxşur. Bu nədir belə? 51 qəpik. Buna da şükür. Və bula, bu nədir? Allah, haralara gəlib çıxırıq biz? Aha, burada fikir verin, nəsə var. Bəlkə Leviosa zad eləmək olur. Bilmiyorum, arxada bəlkə nəsə var. Gizlənməyə mənası yoxdur belə başa düşürəm. Gəlin, ona görə bu Leviosa-nı dəyişək. Yox, yox imiş eşinə, getdik. İnanmıram burada kimsə bizə qarşı olsun. Mosandıq. Əlbəttə. Qədim sehirin izləri. Araşdır. Deyir, bu otağın daha geniş versiyası olmalıdır və aç yorumunu. Hə, əlbəttə budur. Və əlbəttə ki, portal. Yaxşı. Baxmaq istəyirəm, əlavə nəsə varmı? Demək, portalı xarab eləmək olur, bax, fikir verin. Necə göstərir misə bu temanı? Düzəldiblər, hə? Yoxsa konsolda bu problem yoxdur. Burada portalın bir dənə problemi var idi. Girəndən sonra
Baba gördünüz. Görsünüz. Görsünüz. Baba bu portalın xətasıdır. Nə mənimdə xətası? Oyun yaradıcılığının problemlərindən biridir portal adətən. Fikir verirsiniz, orada başqa bir kamera var, ona transfer eləyir deyə sıraz belə olur, görürsünüz. Gördünüz, xarab oldu portal. Portalın içindən kənara baxanda görürsünüz, xarab oldu. Nəysə yox, mırtlaşmayaq oyundan çox. Oyunu oynadıqca həm də ki sürüyürəm də. Oyun mənim deyil, yəni oynamıram, mənim oyun sesiyamda da, istədiyimi eləyə bilərəm oyuna. Aç görüm nə var bunun içində. Hoppa. Özdə sar rəhdədir. Nəcə qəşəng bir şeydir gözdə. Əşya. Bu, deyəsən özdə amma yaşıldır bu. 38, 20-dən 38-ə qalxdıq. Burası bunun xarici görünüşünü dəyişəcəm də, yəni. Bunun xarici görünüşünü belə eləyək. Bizim paltanın rənginə uyğun. Ha belə. Ha belə olsun. 3 dənə də şeyi var, özəlliyi. Yaxşı, gedək. Başqa burada nə var? Şöyə bir başa. Atenaeum-a gedirik. Atenaeum nədir lan? Revelio bilə. Göstər baxım. Revelion göstər baxımla əvəz eləmişdi. Göstər bilə. Bura nə var maliyyəm mən? Şişə yaradı. Attım tutdum prosto yəni. Aha, düşmənlər görürəm. Davay, bля! Çuruq elədim, hə? Hoppa. Ma bizim axı belə şeylərimiz var. Protego stupido hay bля. Spotify dedim çaşa beləsən ha. Aha, amxa bax. Bu budur bax, babanı yığıram. İş sehrim də olur. Deməli orada məndə 2 dənə 2 zərbə sehri zərb eləyə bilərəm. Başa düşdüm. Dalbadal 10 dəfə vuranda qəşəng bir şey verir. Başının üstündən görəndə belə bir şey eləyir. Nəsə bizim indi elədiyimiz şeylər bizə təzədən göstərdi. Deməli L1 R1 deyə bir güc işlədə bilirik. Sehri qədim sehirlə. 2 dənə atəş haqqımız var. 10 zərbədən çox dalbadal vuranda isə o dolmağa başlayır. Dolanda da gördünüz də bir dəfəyə bir udara öldürdüm onları. Hava da kedavra deyil amma maraqlı söhbətdir. Aha 1-2-3. Ay da çaşdım. Çaşdım, səhv saldım düymələri. Hop. Bu da Spotify. Yox! Spotify. Çap şup. Getdi. Orada nəsə var? Yox. Orada elə prosto bunların yeri imiş. Burada da... Aha. Bu mənə nəyə göstərir? Bu mənə buranı açdı, hə? Aydındır. Vaxtla keçməliyəm. Aha. Yaxşı, gözdə görüm. Burada görürəm bir dənəsini də, amma ora mən necə zərbə vururam? Bu nə verir? Mən ora nədir? Nəsə qəribəlik var burada, gözləyin. O bağlanır.
Yox, qəribədir. Burada nə eləmək lazımdır? Tam tutmamışam hələ də. Bax, bu xoşuma gəldi. Düşündürməyə vadar eləyir. Bəlkə insendio işlətmək lazım burada, daimi yandırsın. İnsendio. Amma insendio da yaxın məsafəli bir şeydir. O orada nə arayacaq? Leviosa da işləməz. Akio da işləməz burada. Bir dəfə vuranda yarım çıxdı olur. Ha, yarım çıxdı oldu. Niyə? Yo, məlum məsələ temanı tutdum. Temanı tutdum tutmağına. Bu bir dəfə vuruldu. Tutaq ki, bax. Bir dəfə də vurduğum yarıya qədər bağlansın, hə? Yox. İşləmədi, yox. Temanı tam tutmuram. Görsünüz, yarım çıx dolur elə bil ki. Gördünüz, nəsə qəribə bir şey var burada. Nə isə. Düşünmək lazımdır, gözləyin. Bunu yaxşı düşünmək lazımdır. Mən ardıcığı tuta bilmirəm. Ümumiyyətlə, necə dayanır, harada dayanır bu. Qəribədir. Mən davranışını tuta bilmirəm bu aşağıdakı şeyin. Bir dənə havadakı davra çırpanmıram da. Aha! Qəşək! Bunu indi vursam nə olacaq? Bir dəfə ləyə açılacaq. Ya yenə eyni pof oynamalı olacağım. Ha, ama bu dəfə yüce əvvəldən başlayır. Neyse, keçdi ya saz oldu. Saz oldu ki, keçdi. Bu da qabağa aparır deyir, ama hara? Canına zara. Ayda, bu da eyni pof olacaq, eləmi? Yo, bu da yaxşı, normal. Demək olar ki, çatmışıq. Bu nədir? Amıq eynəkləri. Sok. Yaşıl sok. Gözdəyir, burada qəşən şeylər var, amma buralara gedə bilmirəm. Niyə? Orada fikir verir, sandıq var. Bura konkret mənə deyir ki, Septem, sən bura bir də qayıdacaqsan. Və şeydir, bu nədir? Havada uçmaq üçün nə istifadə edirdi? Yo, zibilin adı nədir? Sandıq. Sandıq nə deyə şey? Bu belə. Bu da belə. Davay, artıran var. Artırın. Davay. Yandakı da var hələ. Ay, basmışdım axı. Al səni cındır. Göydən sənə başına yağdırdım nəsə. Davay, Protego, Spotify. Yəndə belə. Aha, arxadan, qəşək, arxadan gələn zərbə. O, yerə düşdü. Nə bilmişdin? Yadımdan çıxıraq, arada bu Dark Souls oxşuyur. Ya bled, yan, oh, nə qəşəy elədim. İnsendio, ah, yox, işləmir hələ. Gözdə. Protego. Spotify. Akio, davay.
Döyüşlər əfsanəvidir. Niyə yalan deyim? Yəni bu sehirli döyüşlər möhtəşəmdir. Nubluq eləməyəsən superdir yəni. It is a book after all. Ha, axırda kitab imiş ha, deyir Sotaka. Hə, nə kitabıdır belə? Bunun arxası idi hoqqalar oldu. Bu nədir? Üstündə adam. Kitab qoluma yapışacaq, mən sənin əmzad. Aha, cırılmış. Pişo. Pişo. Yenə xatirələrə, yenə kinoya baxırıq. Aha, bütün bu hoqqaları eləyən sihirbaz yanı bura məhv olub, yoxsa mənə nəyə gəlir? 4 nəfərdilər bunlara, amma ki sonda 2 nəfər qalmışdı. Yo, yanmı vadi kənd. Suları yoxdur. Xəstədilər. Yağış sarardı. Aa, hər yer quraqlıq, fikir ver, ətrafı da düzəltdilər. Canlandırdılar dünyanı. Nu, yəni sehir bunun üçün lazımdır da, yəni dağıtmaq üçün yox, yaratmaq üçün bir şey. Yaxşılaşdırmaq üçün. Şef ola ki, fikirləşən Hogwarts'ın yaradıcılardı bunlar əslində. Hogwarts axı 4 dənə sehirbaz yaradır. Hər evdən bir dənəsi də. Fikir verin, paltarlar da uyğun gəlir. Va bu Slytherin də məsəl üçün. Salazar deyəsən, Salazar Slytherin deyəsən. Amma yox, bunu Percival yazmışdı axı adını. Ya başqa adı var idi onda. Ah, həmən qız. You wanted to see me? Isidora Morgana. Siz məni görmək istəyirdik. Fitzgerald, Professor Rockham. Isidora Morgana. Miss Isidora Morgana. Xoş gəlmisən. Professor Rookwood. Professor Rookwood. Professor Barker. Biz başa düşürük ki, sən sadəcə Hogwarts'a həyata uyğunlaşırsan. Hə, mən uyğunlaşıram. Hə, şadam. Sənin özə qəlbə situasiyandan azalara. 5 illiyi başlamışsan sən də. Aaa. Uyda. Nə təri, nə təri. Bunlar hamısı 5-ci ildən başlayıb Hogwarts'da oxumağı. Qız da həmçinin. We were glad to help. And yes, I did see swirls of magic everywhere that day. Deyir, hər yerdə sehir görmüşdüm həmən gündə, ətrafda falan feşməkən. Atam demişdi ki, düzdür, sadəcə bir təsəvvürdü, amma həmən günü var idi. Bu sənin təsəvvürün deyildi. Percival, Professor Rackham. Onları görə bilir. Amma onu kim başqa birini tanımırıq. Mən başa düşmürəm. Onlar nədir? O yollar qədim sehirin bir növüdür. Qədim sehir. Only, ancaq bir neçə dənəsə bacarır onu. Hogwarts'ın özü qədim sehir məkanıdır. O, görürəmsə deməli mən də yarada bilirəm qədim sehiri. Hə, müəyyən bir təlimlərlə sonra. Amma biraz qabağa qaçma da. Sən öyrənməmişdən əvvəl elə bir sehiri. Sən birinci Hogwarts'a ki nə varsa onu öyrənməlisin. A magic this powerful can do great harm in the wrong hands. Aha. It must be wielded by a select few. Bu gücdə olan sehir məhv edə bilər hər yerə. İnanda da nə isə çox güclü bir şeydir. Diqqətlə seçilməlidir kimlər istifadə eləməlidir o sehri. Qızın üzündən ibnəlik yağır, fikir verdiniz? Aha, qayıtdıq. Sebastian. Sebastian. Sneaking in the restricted. Aa, qadağan olmuş yerə girmə yenə. I had thought
we were through with this mischief. Clearly detentions are in. Ah, sen çare basmışlar, bəs eləmirdi, cəzalandırmışdılar. I'm afraid I must take this to the headmaster. Səni direktora aparmalıyam təəssüf ki. Amma dediyim kimi. Və Pius mənə dedi ki, tək gəlməmsən bu gecə. If someone has coerced you. Sənlə başqa bir nəfər var idisa, deməlisən mənə kimdir. You're a bright boy. Sən parlaq oğlansan. Bunu məhv eləmə, batırma. There was nobody else. Mən başqa heç kim yox idi, mən tək gəlmişdim. Oh, Sebastian. Oh, Sebastian. Sənin əmin nə deyəcək? Amma xırxa baxı. Bekarçılıqdan su qalıq edirləri. Vso, tamamlandı. Qadağan olunmuş yerin sirləri. Keçə qızın örükləri zad. Bu nədir? At 50 qəpik. Burada bir dənə də sandıq olmalı idi, ardasa gözləyin. Bu, orada nəsə var yanan. Məsələn, notdur bu. Professor Black. Yaxşı, aha. Kitabxanada deyir, sehri qadağan eləmək olar. Məktub göndərib şeyə, direktora, kitabxanacı. Bura nə belə? Orada qapı var. Dayan, sandıqlar var burada. Amma arxa tərəfdə. Dayan, arxa tərəfdən sandıqları necə yeb çıxmaq olar? Buranı söndürməyin yolunu tapmalıyam hələ. Məndə təbii ki, bu tilsim yoxdur. Məlum məsələ, söndürmə yoxdur, yəni dondurma yoxdur. Dondurma tilsimi də var, bəli, burada. Nəysə, bura yenə qayıdacaq onda. Süpürgəmiz olanda bir də dondurma seyri biləndə. Şu, belə. Deməli, məsələ nədir? Getdiyi kitab bizə xatirə göstərdi. Xatirədə göstərdilər ki, 4 dənə professor vaxtı ilə gedib hansısa bir kəndi xilas ediblər. Xilas eləyən vaxtı orada balaca qızın biri bütün bu sehri görürmüş. Bizim bu sehir, belə deyim də, o başdakı kişi var ya, hansı ki bu sehri yaratdı da, bu göydən yağış falan elədi. O qədim sehir istifadə edirmiş və həmən qız o sehri görmüş, nə qəşə şəkildi. Görən vaxtı bunu qız Hogwarts aparırlar 5-ci kurs tələbəsi kimi, yəni kopya bizim kimi. Deyir ki, və biz də həmsinin 5-ci kursdan başlamışdıq, o 4 dənə müəllim. Və deyir, sən qədim sehir görə bilirsən. Və qədim sehir çox güclü bir gücdür. Çox güclü bir güc. Çox güclü bir sehirdir, hansı ki güvənli əllərdə olmalıdır və onu yaxşıca öyrətmək lazımdır birinci. Hə, heç nə, qızın da yüzündən ibnəlik yağırdı, xoşuma gəlmədi. Hə, hekayənin davamını təbii ki artıq növbəti bölümdə biləcəyik. Çünki 50 dəqiqəni keçmişik. Bölümləri uzun-uzun eləmək istəmirəm, qısa-qısa eləmək istəyirəm, alınsa hətta tez-tez paylaşmaq istəyirəm. Hələ ki amma həftədə 2 dəfə ya 3 dəfə ilə gedirik. Oyunlar çoxdur, vaxtım azdır, bütün edit eləmək, paylaşmaq hamısı vaxt alır. Ona görə də səbirli olun, video like atmağı, rəy yazmağı unutmayın. Ən əsas da videonun sponsoru, seriyanın sponsoru multistore.az-dır. Hansı ki, onlayn mağazadır, onlayn şəkildə oyunlar ala bilərsiniz, elektron cüzdanlara pul vura bilərsiniz, hansı xidmətlər ala bilərsiniz. İstər Spotify olsun, istər EA Play məsələn subscription, PlayStation Network subscription, yəni abunəliyi və s. və s. Mən sizlə burada sağollaşıram, növbəti videolarda görüşənədək.